Özüm əslən Füzulidənəm. Qarabağlı olduğum üçün hər zaman arzum olub ki, öz torpaqlarımızı azad eləyək. Füzuli, Xocabənd, Cəbrayıl istiqamətində gedən döyüşlərdə və onların azadlığı uğrunda mübarizə aparmışam. Həmçinin Şuşa və Laçının müdafiə mühafizəsində iştirak etmişəm. Belə bir deyim var, ölüm qaşla göz arasındadır. Bu deyimi həqiqətən də müharibə zamanı hiss eləyirsən. Bu da yuxarı Yağlıbənd istiqamətində gedən döyüşlərdə baş verdi. Tankın 3 saniyə, 4 saniyə cəld hərəkəti nəticəsində bizə qarşı açılan minamyot zərbəsi bizim tankın aşağı hissəsində, arxa tərəfində yerə düşdü. Xoşbəxtlikdən mərmilər tankın belə deyək də, alt hissəsinə dəydi və 2 saniyə cəld hərəkət bizləri ölümdən qurtardı. Təbii ki, bu demək deyil ki, biz ölümdən qorxurduq. Sadəcə bizim niyyətimiz ölməyə yox, öldürməyə getmək idi və buna da nail olduq. Belə deyək, qəbrəbə hissini mən Şuşada posta olarkən biz eşitdik. Həqiqətən o sevinç hisslərini sözlər ifadə etmək mümkün deyil. Xalqımızı təbrik edirəm və bu qələbənin bir parçası olduğum üçün həqiqətən qürur hissi duyuram.